Gördüğünüz gibi Şuşa şehrine daxil oluruq. Demek sol tarafta Xankəndi şehrine yerleşir. Bu aradan Xankəndi şehrinin mənzərəsi yerleşir. Bu arazi isə tam Şuşa şehrine aiddir. Bu araziden bizim xüsusi təyinatlarımız ve diğer silahlı birləşmələrimiz 9 noyabrda Şuşaya daxil olmuşdular. Biraz yollarda problemimiz var. Burada təbiidir. Elbette ki, çünkü oradan zirehli texnikalar keçmişdir. Nəticə itibariyle hətta burada təkəri dağıdılmış maşınlar ve diğer texnikalar gözə dəyməkdədir. Nəticə itibariyle Şuşanın çok zəhmli bir görünüşü var. Çok qüdrətli bir görünüşü var ve mən inanmıram ki, dünyada ikinci belə bir zorakı mövqeyi olan şəhər olsun. Gördüğünüz gibi karşı tarafta, sol tarafta binalar görünür. Böyle artık Şuşa şəhərinin içerisinde daxil olmuş Şuşa şəhərinə möhtəşəm görüntülərdir. Uzaqdan gördüğünüz gibi kilsə, adını unutmuşam o kilsənin. Halbuki həmin kilsədə ermənilər demək hərbi əməliyyatlar gedişində gizlənmişdilər ki, bizi burada Tanrı hifz eləyəcək və onları Tanrı da hifz eləməli və bizim şücaətli müzəffər ordumuz Şuşanı işğalçılardan təmizlədi. Tirlər nəzərə çarpır. Hal-hazırda quruculuq işləri gedir. Şuşa şəhərinə elektrik enerjisi ilə təmin olunması falan. Qarşı tərəfdə isə hərbi avtomobil gördüyünüz kimi öz yoluna ilerlədir. Sol tərəfdə gördüyünüz kimi hətta artıq şəhərin daxilində əsgər postlarımız, hərbi postlarımız öz xidmətlərini aparmağa davam edir. Yəni, deməli, düşməndən gələn hər bir təhlükənin qarşısını almaq məqsəd daşıyır. Bu da bizim kilsəmiz. Şuşa şəhərində tikilmiş və bizim zamana kimi inşaatçılardan azad olmana kimi ondan hündür bina Şuşada yox idi. Sağ tərəfdəki minarə deyilmək burada növbün kilsənin gotik suludur. Sağ tərəfdəki belə deyək, minarə deyək bilmirəm nə deyək, o dağıdılmış vəziyyətdədir. Təbii ki, hərbi əməliyyatlarda bunun olması normaldır. Çünki düşmən hərbi texnikasının böyük hissəsini Şuşada saxlamışdı və bizim xüsusi təyinatlarımız və digər silahlı birləşmələrimiz ora yalnız yüngül